Finlandiya və İsveç bütün terror təşkilatlarının Türkiyəyə qarşı həyata keçirdiyi hücumları açıq və birmənalı şəkildə pisləyirlər. PKK və bütün digər terror təşkilatlarının və əlaqəli şəxslərin fəaliyyətinin qarşısını almağı öhdəsinə götürürlər. Bu barədə Madriddə 3 ölkə arasında imzalanan memorandumda deyilir. Qeyd olunur ki, bu iki ölkə terrorla mübarizə üzrə milli qanunvericiliyə düzəlişlər etmək öhdəliyini də üzərlərinə götürürlər. Bundan əlavə, İsveç və Finlandiya Türkiyəyə qarşı müdafiə sənayesi sahəsində embargo məhdudiyyətlərinin qaldırılaraq əməkdaşlığı artıracaq. NATO-nun baş katibi Jens Stoltenberg Türkiyə, Finlandiya və İsveç arasında imzalanan üç tərəfli memorandumdan məmnunluğunu ifadə edib. Onun sözlərinə görə, NATO ölkələrinin liderləri sabah İsveç və Finlandiyanı NATO-ya üzv olmağa dəvət etmək barədə qərar qəbul edəcəklər.